Baykal-Amur magistralı. Araşdırsaq görərik ki, bu magistralın keçdiyi coğrafi mövqe sərt silsilələr, əbədi buzlaqlardan ibarətdir. Bu, miqyasına görə fenomenal və mühtəşəm layihə idi. Baykal-Amur magistralı sovetlərə 1991-ci ilin hesablamalarına görə 17 milyard 700 milyon rubla başa gəlmişdi. Maraqlıdır ki, belə böyük bir dövlətin ən böyük problemlərindən biri və birincisi də elə nəqliyyat problemi idi. Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Yuri Andropovun həll etmək istədiyi ən vacib məsələ də məhz bu idi. Andropov dedi ki, öhdəmə böyük işlərin həll olunması düşür. İşə təzə başlamışdım və mənə dedi ki, səni işlə çox yükləmək istəmirəm. Amma başlıca olaraq Sovet İttifaqı iqtisadiyyatına ən böyük zərbəni vuran və acınacaqlı halda olan nəqliyyat sisteminin rəhbərliyi sizə tapşırmaq istəyirəm. Həmin ərəfələrdə artıq 2 ilə yaxın idi ki, nəqliyyat pis işləyirdi. Dəniz nəqliyyatı, dəmir yolları. Sovet İttifaqı kimi böyük ölkədə isə hər şey nəqliyyatdan asılı idi. Nəqliyyat daşımaların öhdəsindən gəlmirdi və bir yandan da Baykal-Amur magistralının tikintisi. Layihədə bir ucu şərqdə, bir ucu qərbdə olan böyük bir dövlətin hər yerindən inşaatçılar iştirak edirdilər. Elə çoxmillətliliyinə görə də BAM unikal layihə idi. Mürəkkəb mühəndislik həlli tələb edən, böyük miqyaslı belə bir ciddi işin öhdəsindən isə tələbkar, məsuliyyətli və işini bilən insan gələ bilərdi. İnşaat 1974-cü ildə başladı və 7 noyabr 1984-cü ildə sona çatması planlaşdırılırdı. Lakin işin təhvil verilməsinə bir il qalırdı. Orada isə hələ işin yarısı görülməmişdi. Baykal-Amur magistralı o zaman böyük əhəmiyyət kəsb edirdi və Andropov bu öhdəliyi də mənə tapşırdı. Onunla çiyin-çiyinə çalışanlar da etiraf edirlər ki, belə böyük bir layihənin öhdəsindən gəlmək və onu başa çatdırmaq Heydər Əliyevin iradəsi sayəsində mümkün oldu. O, nəinki magistralın problemlərlə məşğul idi, hətta fəhlələrin nə ilə və necə qidalanmaları, evlərinin isti olub-olmaması, uşaqlarının məktəbə rahat getməsi ilə də maraqlanırdı. Onu da deyim ki, o zaman Heydər Əliyev həm də Sovet İttifaqının bütün növ nəqliyyat, hava nəqliyyatından tutmuş avtomobil nəqliyyatına qədər xalq istehlakı mallarına nəzarət və bütün sosial sahələrə rəhbərlik edirdi. Üstəlik, təqaüdçülərin problemləri, səhiyyə, elm, mədəniyyət və idman məsələləri də Heydər Əliyevin nəzarətində idi. Heydər Əliyev bütün magistral boyu hər tikintiyə baş çəkərək mütəxəssislərlə, fəhlələrlə görüşür. Magistralın ən problemli hissəsi olan tuneldə tez-tez baş verən qəzalar insan ölümünə səbəb olurdu. Dağların ən çətin keçilən hissəsindəki bu yol ucbatından tikinti mütəmadi olaraq saxlanılırdı. Hətta xarici mütəxəssislər belə bu tunelin tikintisindən imtina etmişdilər. Magistralın həmin hissəsi Severomuysk adlanırdı. Ora böyük Sibir dağları olan sahə idi və mürəkkəb teknolojik xasiyyəyə malik idi. Seismoloji cəhətdən də həssas bölgədir. Geologiyası da mürəkkəb idi. Çox güman ki, layihələndirmə zamanı ya səhvə yol veriblər, ya başqa yer olmayıb və 15 kilometr yolun çəkilməsi planlanıb. Buran magistralın elə çətin hissəsi idi ki, sözlərlə ifadə etmək mümkün deyil. Tikintini başa çatdırmaq çətinləşmişdi, sıxurlar dayanmadan çökürdü. İnşaatçılar özləri də bilmirdilər ki, nə etsinlər. Hər şey bir-birinə qarışmışdı. Mən qərar aldım ki, həmin tunelə özüm düşüm. Mənə dedilər, siz neynirsiniz? Məni bir neçə nazir müşahidə edirdi. Həmçinin mərkəzi komitənin işçiləri də orada idilər. Böyük qrup yığılmışdı. Dedim, bizə orada çalışanların geyimindən verin geyinək. Bunlar rezin uzun boğaz çəkmələr və xüsusi geyimlər idi. Çünki yuxarıdan başımıza su axırdı. Heydər Əliyev onu müşahidə edən qrupla, mütəxəssislər və fəhlələrlə birlikdə tunelə enir. Şərait inanılmaz çətin idi və bu mənzərəni görən kimi Heydər Əliyevə aydın olur ki, magistralın inşası haqqında verilən raportlar gerçəkliklə üst-üstə düşmür və Heydər Əliyev problemlərlə tanış olandan sonra xüsusi göstərişlər və qərarlar verir yerindəcə.
Elə rəhbərlər var ki, karyeralarına ziyan dəyməsin deyə özləri qərar verməkdən çəkinirlər və belələri çoxdur. Heydər Əliyev isə qərar verə bilən rəhbərlərdən idi. Tunelə baxış zamanı mütəxəssislər bildirdilər ki, iki yeni tunel də tikilməlidir. Və Heydər Əliyev yerindəcə işlə tanış olaraq tunellərin inşası haqqında qərar verir. Bu çox çətin bir tikinti idi, həm də maraqlı həll idi. Elə indiyə qədər də dünyada ən çətin nəqliyyat tunelidir. Bamdan qayıdarkən elə qatardaca Heydər Əliyev böyük bir məruzə hazırlayır. Məruzədə o gördüyü və şahid olduğu bütün problemləri qeyd edir. 10 il ərzində bir tərəfdən Baykaldan və digər tərəfdən Sakit Okean sahillərindən yol çəkən inşaat briqadaları biri-birinə doğru irəliyərək 3000 kilometr dəmir yolu xətti inşa etdilər. Hər iki briqadanın görüşü 29 sentyabr 1984-cü ildə Balbuxtada baş tutdu. Bütün ölkə qəzetlərində BAM tikildi başlığı ilə məqalələr dərc edildi. Tikinti faktiki olaraq başa çatsa da, bəzi problemli işlər qalmaqda idi. Tamamlama işlərinin aparılması vacib ikən, hakimiyyət dəyişikliyi baş verir. Mixail Qarbaçov birinci katib seçilmişdi. Heydər Əliyev və Qarbaçovun ilk fikir ayrılığı məhz onda baş verdi. Məsələ onda idi ki, Qarbaçov BAM-ın zərurətini anlamırdı. Elə Sovet lideri ilə Heydər Əliyev arasında fikir ayrılığı da məhz o zaman yaranır. Qarbaçov hesab edirdi ki, BAM-a bu qədər xərc qoymaq lazım deyil. Bütün bunlara baxmayaraq Heydər Əliyev tunelin tikintisini başa çatdırdı. Qatarlar hərəkət etdi. Baykal-Amur magistralında azərbaycanlılar iki qəsəbə inşa etmişdilər. Bunlar Ulkan və Angoy adlı qəsəbələrdir. Elə memarlıq üslubu da Azərbaycanı xatırladır. Angoyadakı dəmir yolu vağzalı 2008-ci ildən Ulu Öndər Heydər Əliyevin adını daşıyır. Rusiyanın şərqi ilə qərbini birləşdirən, Sakit Okean sahillərinə qədər uzanan strateji əhəmiyyətə malik olan magistral vacibliyini indi də qoruyub saxlayır. Baykal-Amur magistralının 50 illiyi ilə əlaqədar keçirilən tədbirdə Rusiya Federasiyasının prezidenti Vladimir Putin Heydər Əliyevin BAM-ın tikintisindəki əvəzsiz rolundan danışdı. Это именно Алиев довёл до конца эту стройку, понимаете? Bu tikintini başa çatdıran məhz Əliyev oldu. Başa düşürsüz, son nöqtəni məhz o qoydu. Hamısını o həyata keçirdi. O, bu layihənin həyata keçirilməsində bir nömrəli fiqur idi. Çünki o, həmin tikinti sahəsinin partiya və dövlət rəhbərliyinin siması idi. O, Sovet İttifaqının partiya və dövlət rəhbərliyində bu işi təşkil edən şəxs idi. İndi burada göstərilən fotoya baxdıq. Heydər Əliyeviç bir həftə qatarda yaşadığına baxmayaraq, müşavirələrin birinə çıxanda kostyumunda bir qırış belə yox idi. Ona görə də mən dostumuz və həmkarımız, Azərbaycan Respublikasının prezidenti İlham Heydəroğlu Əliyevə minnətdarlıq sözlərimi bildirmək istəyirəm. Əlbəttə, biz başa düşürük ki, bugün ona təkcə dövlət başçısı kimi deyil, həm də Baykal-Amur magistralının tikintisinə böyük töhfə vermiş bir insanın oğlu kimi burada bizimlə olmaq və atasının rəhbərliyi altında işləyən insanların Heydər Əliyev haqqında xoş sözlərini eşitmək çox xoşdur. İllər keçəcək. Sibirin, uzaq şərqin qoynundan keçən bu magistral yol öz aktuallığını itirməyəcək. Heydər Əliyev imzası ilə gerçəkləşən bir çox layihələr kimi insanlara və dövlətlərə xeyir, mənfəət və ümid bəxş edəcək.